Ticarət debitor borclarına dair proqnoz məlumatın tərtib edilməsi barədə video təlimat. Ticarət debitor borclarına dair proqnoz məlumatları büdcə layihəsi və proqnozlarının tərkibində, həmçinin büdcə üzrə məlumatların tərkibində təqdim edilir. Büdcə layihəsi və proqnozları, həmçinin büdcə üzrə məlumatların tərkib hissəsi olan ticarət debitor borclarına dair proqnoz məlumatları alıcılar və sifarişçilərin qısa müddətli debitor borcları hesabında ötən il üzrə faktiki qalan, cari il üzrə gözlənilən və növbəti il üzrə proqnozlaşdırılan ticarət debitor borclarının hesabat dövrünün əvvəlinə və sonuna balans dəyərlərini və hesabat dövrü ərzində balans dəyərində baş vermiş dəyişiklikləri özündə əks etdirir. Belə ki, 2026-cı il büdcə ili üçün tərtib edilmiş ticarət debitor borclarına dair proqnoz məlumatlarında ötən il üzrə fakt dedikdə 2025-ci il, cari il üzrə gözlənilən dedikdə 2026-cı il, növbəti il üzrə proqnoz dedikdə isə 2027-ci il nəzərdə tutulur. Büdcə layihəsi və proqnozları, həmçinin büdcə üzrə məlumatların tərkib hissəsi olan ticarət debitor borclarına dair proqnoz məlumatlarında göstəricinin adı sütununda ticarət debitor borclarının artımına səbəb olan mal, iş və xidmətlərin təqdim edilməsi, azalmasına səbəb olan alıcı və sifarişçilərdən daxil olan pul vəsaitləri və digər düzəlişlər qeyd olunur. Bu zaman əlaqəli şəxslər üzrə, o cümlədən dövlət müəssisəsinin tabe olduğu müəssisə, ona tabe olan törəmə müəssisəsi, onun birgə nəzarətində olan müəssisə və qrupa daxil olan digər müəssisələr üzrə əməliyyatlar ayrı-ayrılıqda açıqlanmalıdır. Əlaqəli şəxslər üzrə açıqlama tələbi həm ticarət debitor borclarının artımına, həm də azalmasına səbəb olan əməliyyatlara aiddir. Cədvəldə debitor borcu hesabat dövrünün əvvəlinə məbləğlər dövr ərzində satışlar qədər artırılaraq, alıcı və sifarişçilərdən daxil olan pul vəsaitləri qədər azaldılaraq və yekun düzəlişlər, məsələn, satışların qaytarılması, pul vəsaitlərin qaytarılması, güzəştlərin verilməsi və sair düzəlişlər edilərək debitor borcunun hesabat dövrünün sonuna dəyərləri müəyyən edilir. Büdcə layihəsi və proqnozlarının tərkib hissəsi olan ticarət debitor borclarına dair proqnoz məlumatları cari ilin iyul ayının 1-nədək Maliyyə Nazirliyinə təqdim edilir. Büdcə üzrə məlumatların tərkib hissəsi olan ticarət debitor borclarına dair proqnoz məlumatları cari ilin dekabr ayının 31-nədək Maliyyə Nazirliyinə təqdim edilir. Növbəti ilin büdcəsi hər il dekabrın 20-sindən gec olmayaraq dövlət müəssisəsinin onun fəaliyyətini tənzimləyən normativ aktlarda və ya nizamnamələrində müəyyən olunmuş qaydada dövlət müəssisəsinin idarə etmə orqanı tərəfindən təsdiq edilməlidir. Ticarət debitor borclarına dair proqnoz məlumatları icra orqanının rəhbəri tərəfindən elektron imza və elektron sənəd haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq elektron sənəd formasında Maliyyə Nazirliyinə təqdim olunur. Dövlət müəssisələrinin büdcə üzrə məlumatlarının tərkib hissəsi olan ticarət debitor borclarına dair proqnoz məlumatlarında normativ hüquqi aktlarla və ya onların nizamnamələri ilə müəyyən olunmuş hallarda və qaydada dəyişiklik edilə bilər. Nazirlik, dövlət müəssisəsinin büdcə üzrə məlumatların tərkib hissəsi olan ticarət debitor borclarına dair proqnoz məlumatlarında dəyişikliklə bağlı rəyini dəyişiklik layihəsi daxil olduqdan sonra 30 gün müddətində aidiyyatı dövlət müəssisəsinə təqdim edir.